Hər vaxtınız xeyir, xoş gördük sizləri. Bugünkü videomda çox ləzzətli cheesecake resepti paylaşacağım. Cheesecake özünüz görürsünüz, çox gözəl alınıbdır. İçliyi həm smetandan, həm də malinadan istifadə etmişəm. Peçenyası da yumşaqdır. Abyomu gördüyünüz kimi bişdikdən sonra yenməyibdir. Mümkün deyil ki, mən dediyim reseptdə etsəniz, bu cheesecake resepti, bu cheesecake alınmasın. Dilimlərlə artıq kəsib sizlərə göstərdim. İndi isə yumşaqlığını göstərirəm sizə. İçərisinə də bir baxın. Çox qəşəng alınıbdır və dilimlər şəklində bu şəkildə qoydum. Sizlərə tam olaraq içərisini göstərirəm. Yumşaqlığını da özünüz görürsünüz. Həm peçenyası, xəmiri, həm də içliyi. Keçirəm hazırlanma qaydasına. Əvvəlcə mən malinanı demək olar ki, dondurucudan götürmüşəm və əridikdən sonra mən malinanı blender vasitəsilə çəkdim. Daha sonra üzərinə 3 xörək qaşığı, dolu xörək qaşığı şəkər və 1 xörək qaşığı dolu, bir də yarım qarğıdalı nişastası əlavə edirəm. Yaxşı-yaxşı qarışdırdıqdan sonra ocağın üzərində tam qatlaşana qədər bişirirəm. Artıq görürsünüz ki, burada qatılaşıbdır. Qatlaşdıqdan sonra qoyuram bir kənara, tam soysun. Soyduqca daha da qatlaşacaqdır. İndi isə keçirəm xəmirini hazırlanmağa. 10 dolu xörək qaşığı un götürmüşəm və xörək qaşığı ilə etdim ki, sizə bəzən qramını səhv edirlər və 10 xörək qaşığının üzərinə, unun üzərinə 160 qram kərə yağından istifadə edirəm. Kərə yağını mən tyorkadan keçirdirəm. Bu şəkildə tam hamısını keçirdikdən sonra unla yağı bir-biri ilə ovuram tam ovulana qədər. Artıq bu şəkil alındıqdan sonra demək olar ki, hazırdır. Daha sonra üzərinə bir paçka qabartma tozu əlavə edirəm. 2 yumurta və üzərinə də 2 xörək qaşığı şəkər əlavə edirəm. Əvvəlcə şəkərlə yumurtanı bir-biri ilə qarışdırıram. Daha sonra unla yağı onlarla birləşdirirəm. Bu şəkildə orta yumşaqlıqda xəmir alınır. Xəmiri qoyuram bişirəcəyim qabın içərisinə və səthi bərabərində hər yerinə yayıram. Stəkan vasitəsindən istifadə edirəm. Hansı ki, qabın alt hissəsini düzəldirəm və kənarlarını da hündürləşdirdikdən sonra səliqəyə salıram. Hamısını bu şəkildə etdikdən sonra çəngəl vasitəsilə oturacaq hissəsini deşləkləyirəm ki, xəmir köpməsin. Daha sonra içliyə keçirəm. İkinci içliyim smetandır. Smetan 15%'dir. 600 qram smetandan istifadə etdim və bura 200 qram şəkər əlavə etdim. 4 xörək qaşığı da qarğıdalı nişastası əlavə edirəm. Bir də vanil, bir paçka vanildən istifadə edib yaxşı-yaxşı hamısını bir-birlə qarışdırıram. Keçirəm indi isə xəmirin üzərinə əvvəlcə hazırladığım içliyi, yəni malinanı, qırmızı moruğu üzərinə yayıram. Mən biraz az götürmüşəm malinanı. Siz istəsəniz hardasa 400-500 qram etsəniz əgər, onda malina cheesecake'in içərisində hündür görsənər. Mən burada 300 qramdan istifadə etdim və daha sonra ikinci içliyimi də, yəni smetanı yavaş bir şəkildə malinanın üzərinə əlavə edirəm. Gördüyünüz kimi smetan durudur. Narahat olmayın, içərisində qarğıdalı nişastası var, bişdikcə özü qatlaşacaqdır və 170 dərəcədə özünüz görürsünüz ki, artıq bişdi. Burada 3-4 saatdan sonra, tam soyduqdan sonra kəsib sizlərə göstərirəm. Soyucuda soyutsanız daha gözəl olar. 3-4 saat saxlasanız, onda daha bərk olur, gördüyünüz kimi və bu şəkildə artıq cheesecake'im alındı. Mümkün deyil ki, yenə deyirəm, alınmasın. Mütləq bu resepti yoxlayın və izlədiyinizə görə təşəkkür edirəm. Sağ olun.